İlahi vədələri ciddiye alanlar cümə günləri məscidlərə gedirlər. Digərləri görürsən, Qədir gecəsidir, Aşuradır, küçələr dolur, yollar dolur. Yaxşıdır, Allah hamısına əvəz versin. Amma niyə qeyri vaxtlarda belə deyil? Niyə hər cüməmiz belə deyil? Çünki cəmaat ciddiye almıraq. Bu saat indi hər öz işinə məşğuldur. O qədər ciddi-ciddi ahirətdən mühüm işlərimiz var ki, o qədər vacib işlərimiz var ki. Hədislərdə var ki, İmam Zamanın zuhurunu yaxın hesab elə. Yəni bax belə bir ruhiyyədə görüm kim var sizin arozda. Ki hər cümə deyəsən ki, yuxudan duranda deyəsən ki, yəqin ki bu cümə gələr. Yəqin ki bu cümə gələr. Cəmaat deyir, bu nə avam yanaşmadır, oturmuşsan, özün üçün xəyal qurursan. Avam yanaşma deyil, adam xəbəri ciddiyə alsa, İmam Zamanı ciddiyə alsa başqa cür yanaşa bilmir. Onu analar bilir, oğlundan ayrı düşən analar bilir ki, o yol gözləmək nə deməkdir? Yol gözləyən belə gözləyər. Məsələ ciddidirsə belə gözləyər. Doğrudan da gözləyirsə, itkidirsə belə gözləyər. Heç nə eşitməzək kim nə deyir. Hər cümə eşidib bir dəfə ki, bu iş cümə günü baş verəcək və salam. Onun məsələsini ciddi sayırsa, həmin gün gözü yollardadır. Amma biz belə adamları avam adam sayırıq. Biz ziyalı adamlarıq, daha mühüm işlərlə məşğuluq. Biz səviyyəli insanlarıq. Səviyyənin nə olduğunu başa düşsə insan. Səviyyə budur ki, insan böyük olur, böyük, göydən görə hər şeyi. Ona görə deyir, hər cümə kim İmam Zamanın zuhurunu yaxın görməsə qəlbi qəsavət bağlayar, qəlbi bərkiyər. Həzrəti Yaqubun misalını Allah Quranda çəkir, görmüşsünüz yəqin ki. Aşiqdir Yusifin itkisini ciddi alır da, heç kəs ciddi almır. Aşiqdir deyə ciddidir onun üçün, Yusifsizliyi çətindir, çox narahatdır. Bütün günü Yusif deyir, fəryad edir, cəmat deyir, bu kişi ağlını itirəcək. Ağlını itirib bu. Nə qədər olar? Köynəyə hərəkət elətdirəndə, elə mənim bunu oxuyanda bilmirəm nə üçünsə Həzrəti Yaquba ürəyim yanır. Qəribliyinə ürəyim yanır. Görün necə danışır Peyğəmbər, Quranda ayədir bu. Buyurur ki, inni ilə əcidul rihə Yusuf. Deyim, mən köynəyi Misirdən hərəkət elətdirirlər, köynəyi gətirirlər. Deyim, mən Yusufimin ətrini hiss edirəm. Məzlumluğu bax bundadır. Ləvlə əntufənniduni. Demə səs ki, dəli olmasan. Yenə bilirəm, deyəcəksiniz, dəlisən sən. Qorxa-qorxa deyir ki, mən Yusufin ətrini hiss edirəm, məni qınamayın. Amma bilirəm ki, yenə deyəcəksiniz ki, sən dəli olmasan. Cavab nədir? Quran buyurur ki, qalu təllah innəkə ləfi zəlalikəl qədim. Cavab verdilər ki, valla sən yenə də köhnə azğınlığındasın. Yəni, yenə də sən ilə yapışdığından yapışmırsan. Neçə ildir dediyin sözü yenə də başqa formada deyirsən. Elə ki, Yusifin köynəyə gəlir, deyir, gördünüz, deyirdin ki, mən bəzi şeyləri bilirəm ki, siz bilmirsiniz. Məsələni ciddiyə alanlar həmişə məsxərə obyekti olur. Cəmaat onları başa düşmür. Onların bir fərqi var ki, cəmaatın ciddi saydıqlarını bunlar ciddi saymır. Cəmaatın əhəmiyyətsiz bildiyini bunlar əhəmiyyətli bilir. İmam Zaman mövzusuna ciddi yanaşa bilirsiniz. Min illərlə zarafat deyil, bir ağa pərdə arxasında bütün bu hadisələri müşahidə edir. Özdə hansı ağa ki, qəlbi bizim eşqimizlə döyünür. Bir nəfərin dağı sinəmizə çəkilir, bir nəfərin yaxın adamımız ölür, neçə il əziyyət çəkirik. Gör, nə qədər zülümlər görüb bu zamanlarda, nə qədər zülümlər görüb. Biz günahımızla Allaha zərər vura bilmirik axı. Allaha heç kəs zərər vura bilməz. Amma əgər onun qəlbini ciddi alsaq İmam Zaman ağanın, ki deyir, hər bir günah ox kimi onun qəlbinə sancılır. Onun qəlbini ciddi alsaq, heç olub ki, sevdiyin adamı narahat eləməmək üçün bir işi görməyəsən. Deyəsən, filan kəs narahat olur, istəmirəm ürəyi narahat olsun, atam, anam, kimsə. Onun qəlbini ciddiyə almaq kifayət edir ki, biz bir çox elədiyimiz əməllərdən çəkinək. Sözümü bitirmək istəyirəm yavaş-yavaş. Axırda bunu demək istəyirəm ki, özünüzü ciddiyə alın. Önəmlisiz siz, önəmlisiz. O qədər önəmlisiniz ki, Allah sizə Quran nazil eləyir. Kəbənin qırağında oxudum deyir, bir nəfər deyir, oxudu Quranı, oxudu, oxudu. Axırda deyir, göz yaşı içində fəryad elədi ki, ilahi, bəsdir mənə bu qədər ayə nazil elədim, bəsdir. Hər şeyi xırda-xırda mənə izah eləyirsən, o əzəmətdə Allah, mən bu qədər mi önəmliyəm? Sən bunu mənə nazil eləmirsən, hər şeyi xırdasına qədər mənə başa salırsan. Mənə izah edirsən. Özümüzə önəm verək, özümüzü kütlənin milyonların, milyardların içində itmiş hesab eləməyək. Allah üçün çox önəmlisən, sən filan kəs, mən, hamımız. Qəlbimizdən müğayət olun. Quran buyurur, aleykum enfusakum, özünüzdən müğayət olun, ruhunuzdan müğayət olun, ruhunuzu ciddiyə alın, qəlbinizi ciddiyə alın. Hədisdə var, mömin batilə yəqin tapmaz. Mömin batilə heç vaxt yəqin tapmaz. Necə olur bu? Qəlbdən müğayət olsan, qəlb belə bir şeydir. Qəlb Allahın ərşidir. Bizim dinimiz qəlb dinidir.
Qəlb. Qəlbini deyir, qoruyur, sənə heç nə lazım deyil. Özü deyəcək, kim düzdür, kim səhvdir. Otur sonra sözünə qulaq as. Etibar elə. Nə qədər sənin inandığın əleyhinə dəlil, sübut, demirəm, kör-körənəli deyil. Saxta dəlillər, sübutlar, hay-küy, təbliğat, informasiya aparacaq, informasiya hücumuna səni məruz qoyacaq. Buyurur ki, mümin batilə yəqin tapmaz. Qəlbi salamatdırsa, qəlbinin keşiyindədirsə, mümkün deyil. Deyir, inanmıram da mən buna. İnanmıram, qəbul eləyə bilmirəm. Bu yandan da deyir, münafiq haqqa yəqin tapmaz. Nə qədər sübut elə danış deyəcək, yox ey, yox, nəsə. Qəbul eləmir. Qiyaməti də göstər, yəqin tapmaz. Yəqin əldə etməz. Özümüzü ciddiyə alaq. Qəlbimiz haqqla haqqı ayırt eləsin. Təsəvvür eləyin Əlinin Nəhrivan döyüşünü. Bir dənə bir anlıq təsəvvür eləyin kimlər möhkəm dayandı. Əleyhissalamdan bir yerdə sən ya üzbəüz dayananlar təsəvvür eləyin kimlərdir? Məsciddə səninlə çinçinə namaz qılan qonşun, səninlə bir yerdə ibadət eləyən, bir dənə də günahını görmədiyin insanlar. Ancaq ibadət görmüsən, ancaq tövbə, gözyaşı, istiğfar, nalə, ancaq belə şeylər görmüsən bu insanlardan. İbn Abbas kimi adam getdi, dedi, ilahi, bunlarla necə döyüşəcək biz? Bunların tövbə, fəryad səsi deyənmir. Bunlar ki, ağlayır, nalə eləyir Allah dərgahına. Kumeyl kimi bir adamı bunların zikri, demirəm, çaşdırdı, çaşmadı. Kumeyl axıracan Əlinin yanında qaldı, amma heyrətə gətirdi. Möhkəm adamlar dayandılar, çünki mömin batilə yəqin tapmaz. Batil hansı cildə girir girsin, namaz cildinə girsin, oruc cildinə girsin, ibadət cildinə girsin, fərqi yox. Hansı cildə girir girsin. Bu məsələlər çoxsu bəhslə düzəlmir valla, danışmaqla düzəlmir valla. Qəlblərimizdən müğayət olaq ki, dəlil sübutla elə bir hər şey düzəlir, yox. 100 dənə dəlil gətirsən, qəlb xəstədirsə xeyri yoxdur valla, xeyri yoxdur. Axirə zaman haqqında da deyirlər, ağır imtihanlar var, qəlbimizdən müğayət olun, qəlbinizi təmiz saxlayın. Qəlb sizə yol göstərəcək, qəlb yol göstərəcək. Yoxsa gün kimi aydın dəlilləri ortaya qoysun, qəbul eləməyəcək ki, eləməyəcək. Allah səni mühüm sayır, İmam Zaman səni mühüm sayır. İnanın Allaha, buna inansaq çox şeylər düzələr. Siz buna inanırsınız ki, sən bir dəfə onun həsrəti ilə ah çəksən, bəşəriyyətin tarixinə təsir göstərir sənin bu ahın. Bəyəm nə lazımdır? Ah çəkən sinələr lazımdır. Onun yoxluğunu hiss eləyib, ah çəkənlərin sayı artsa talih, bəşəriyyətin müqəddəratı mənim ah çəkməyimdən asılıdır. Bax, elə bax, bu həqarətlə ki, özün barədə danışırsan, buradadır problem. Öz halvı, duyğularvı, təfəkkürüvü ciddiyə almırsan ki, belədir. Hər biriniz oturmuşsunuz burada, bilin ki, insan İnsanlığın taleyi sizdən asılıdır, bax məndən asılıdır. Mənim hallarım, keçirdiyim hisslər, yanaşmalarım, duyğularım təsir göstərir, gələcəyə təsir göstərir. Bu qədər önəmliyəm. Gecə yuxu gözünə getmir, o adamların ki, önəmli məsələləri önəmli sayırlar. Qarşıda ahirət var, Əli əleyhissalam ağlaya-ağlaya yuxudan qalxıb, saqqalını tutur, deyirdi, ah, min qilləti zat və tulit təriq, ah, yol çox uzaqdır. Yol ehtiyatı çox azdır, çox azdır. Və bu insanlar həmişə qərib olublar cəmaat arasında, həmişə qərib olublar. Meysəm deyir, gördüm, əleyhissalam gedir, aram-aram gedir. Deyir, düşdüm dalıca getdim. Ya Miqdatdan da deyirlər, Meysəmdən də bilmirəm. Deyir, düşdüm dalıca getdim. Dedi ki, Meysəm nə axtarırsan gecə vaxtı? Deyir, ağa, təhlükəli vəziyyətdir, qorxuram sizə, zərər yetirərlər. Deyir, dedi ki, qayıt get, qayıt get, məni rahat bırax. Deyir, rəyim gəlmədi, yenə gəldim. Gördüm, iki rikət namaz qıldı. Ondan sonra deyir, mənə dedi ki, xahiş edirəm mənə yaxınlaşma. Elə dayandığın yerdə dayan. Deyir, gördüm, aralandı, yenə də ürəyim dözmədi. Gəldim, gördüm, neynir, gördüm, qəribə deyir, biz bu hərəkətləri deyirik, amma başa düşmürük. Gördük, başını salıb ya... Boynunu salıb quyunun içinə, quyunun içindən fəryad səsləri gəlir. Bilmirəm, hərəkətinin hikmətini heç kəs izah eləyə bilmir. Bu istiğfardır, tövbədir, ibadətdir, bu deyil, çünki bunu evində deyilirdi. Bu qürbətin nəhayətidir. O insanlar ki, önəmsiz şeyləri önəmli sayır, onların içində mənəvi məsələlərə ciddi yanaşan adamların vəziyyəti belə olur. Ondan sonra deyir, gördü, yenə mən buradayım, baxdı, dedi ki, eşitmədin ki, mən nə dedim. Dedim, yox ya, Əmir Əl-Möminin. Mən dedim ki, qərib olurlar bu insanlar. Nə həddəcən qərib olurlar? O qədər qərib olurlar ki, Əl-Əl-Əsəlam özünə ölüm istədi. Dedi, ilahi, məni al bu bunlardan. Day, qala bilmirəm bunların arasında. Mən deyirəm, qərib olurlar,
Qərib olurlar az sözdür. Cemaat bu insanları öldürür. Axırda öldürdülər əleyhissalam. Çünki onlar kimi düşünmür. Onlar əhəmiyyət verdiyi şeylərə bu əhəmiyyət vermir. Axırda silah götürüb öldürdülər. İmam Hüseyni də bu adamlar öldürdü. İmam Hüseyni deyirdi: "Əma tərəvnə ənnəl haq la yu'məlu bih və ənnəl batil la yetənaha ən." Məyər görmürsünüzmü ki, haqqa əməl olunmur və batildən çəkindirən yoxdur? Yəni, niyə ciddiyə almırsınız məsələləri, niyə önəm vermirsiniz, görmürsünüz nə gündədir cəmiyyət? Cəmaat başı başqa şeyə qarışıq idi. İmam Hüseyn son sözüm bu olsun. Dedi ki, buyurdu ki, mənim sözüm bir niyə bunlara təsir qoymur? Çünki bunlar başqa şeyi ciddi sayır. Bunlar bu saat deyil, tez bu işi bitirim, çıxım gedim. Pozğun qadınların üzr istəyirəm, qoynunda dincəlim, keyf eləyim. Bunlar bu saat bu düşüncədədir, Kərbəlada ola-ola. Ki bu işi tez bitirək, gedək öz keyfimizin dalıcaq. Çünki əhəmiyyətli bilir, keçici dünyanı. Mənim sözüm bu qədər.